Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sabiq sədri Vasif Talıbovun oğlu Seymur Talıbovun bacanağı Hümbət Qəhrəmanov dindirilmək üçün Bakıya gətirilib. Unikal xəbər verir ki, bu barədə Naxçıvanlı jurnalist Heydər Oğuz paylaşım edib. Qeyd edək ki, Hümbət Qəhrəmanov məmur övladıdır. Onun atası Elcin Qəhrəmanov uzun illər Naxçıvanın Tikinti və Arxitektura Komitəsinin sədri olub. Hümbət Qəhrəmanov 5-6 il bundan əvvələ qədər Naxçıvanda bir idarədə adi mühasib vəzifəsində çalışıb. Muxtar Respublikanın sabiq Daxili İşlər Naziri Fazil Ələkbərovun qızı ilə ailə həyatı qurandan sonra Vasif Talıbovun kiçik oğlu Seymur Talıbovla bacanaq olub. Hümbət Qəhrəmanov Naxçıvanda xərçəng biznesi ilə də məşğuldur. Onun Naxçıvan şəhərinin Əlabad qəsəbəsi yaxınlığında Xərçəng Dəniz Məhsulları müəssisəsi fəaliyyət göstərir. Hümbət Qəhrəmanov Naxçıvan şəhərində Nataktari adlı restoran açıb. Talıboğullara məxsus sizin markinin idarəçiliyi onun ixtiyarına verilir.